Son zamanlar ailələrdə boşanmaların sayı həddən artıq artıb. Təbii ki, problemin müxtəlif obyektiv və subyektiv səbəbləri var. Ancaq sonda ən çox əziyyəti övladlar çəkir. Onların baş verən problemlərdən aldıqları psixoloji zərbənin təsiri illərlə getmir. Çünki valideynlər arasında baş verən problemlər və erkən boşanmalar uşaqların psixoloji və əqli inkişafına təsirsiz ötüşmür. Psixoloqlar hesab edir ki, ər-arvad arasında nikah ləğv edilərkən uşaqların hüquq və mənafeləri daha üstün olaraq qorunmalı. Uşağın hansı valideynin yanında qalması məsələsinə baxılarkən, ilk öncə uşağın mənafeləri, onun hansı valideynlə qalmasının gələcək inkişafına, tərbiyəsinə və s. hallara necə təsir göstərəcəyi mütləq nəzərə alınmalıdır. Belə uşaqlar agressiv olurlar, daha çox öz düşdükləri çətinliklərin bütün günahını cəmiyyətdə görürlər. Xüsusən də bu, yeniyetməlik yaşı dövründə daha ciddi fəsadlara gətirib çıxarır. Ona görə də boşanan tərəflər həmişə öz şəxsi prizmalarından yox, uşaqların inkişafı nöqtəyi nəzərindən, uşaqların şəxsiyyət kimi düzgün formalaşması fonunda daha obyektiv bu işə yanaşmalıdır. Uşaq üçün valideynin hər ikisi əzizdir, atada, anada. Və uşaqda ailədəki kəskin ziddiyyətlər, davadalaş baş verir. O uşaq o bütün o valideynlər arasında keçirdiyi o bütün hadisələri o uşaq yaşayır. Daxilən yaşayır. Yəni ona görə də yəni bütün psixoloqlar, dahilər qeyd edirlər ki, bütün münaqişələr uşaqlardan kənarda həyata keçirin. Yəni ailələr yaxşı olar ki, normal bir stol arxasına keçib öz münasibətlərini uşaqlardan kənarda həll eləsinlər. Qanunvericilik müəyyən edir ki, valideynlər ayrı yaşadıqda uşaqların yaşayış yeri onların razılığı ilə həll edilir. Nikah məhkəmə qaydasında pozularkən, ər-arvad məhkəməyə yetkinlik yaşına çatmayan uşaqlarının kiminlə qaldığını müəyyən edən saziş təqdim edə bilərlər. Uşaqların kimin yanında qalması barədə ər-arvad arasında belə saziş olmadıqda, məhkəmə boşanmadan sonra yetkinlik yaşına çatmayan uşaqların valideynlərindən hansının yanında qalmağını müəyyən etməlidir. Bu halda, əgər valideynlər arasında razılıq yoxdursa, məhkəmə mübahisəni uşaqların hüquq və mənafelərini nəzərə almaqla həll edir. Heç bir qohum, nə xala, nə bibi, nə əmi, nə dayı atanın və ananın yerini verə bilmir və uşaqlarda gələcəkdə ana obrazı formalaşmır, əgər uşaq anadan ayrı yaşayıbsa və yaxud əksinə atadan ayrı yaşadıqda da ata obrazı formalaşmır və bu gələcəkdə onların özlərini də valideyn olanda mənfi hallara gətirib çıxarır. Uşağın xətiri üçün mən boşanmıram deyib o ailəni sürdürənlər də var. Amma o ailə məylə gəlir ki, ayrılsalar daha yaxşı olar uşaq üçün. Əgər uşağı fikirləşirlərsə, uşaq münaqişəli ailədə böyüməkdənsə, yəni bu ailələr ayrılsalar, amma yenə də uşağın xətiri üçün müəyyən məsələlərdə ortaq məhrəcə gəlsələr daha yaxşı olar. Məhkəmələr bu tipli mübahisələri həll edərkən hər şeydən əvvəl uşaqların mənafeyini əsas götürməlidir. Bu zaman valideynlərdən hansının uşaqların tərbiyəsi ilə daha yaxşı məşğul ola bilməsi, onların uşaqlara münasibəti, eləcə də uşağın yaşı, arzusu və valideynə şəxsi bağlılığı kimi məsələlər nəzərə alınır. Valideynlərin maddi, mənzil məişət şəraiti bu işdə həll edici faktor ola bilməz və mübahisə həll edilərkən bütün göstərilən eləcə də digər hallarla birlikdə nəzərə alınmalıdır. Ancaq ilk növbədə nəzərə alınmalıdır ki, xırda sosial problemlərə, anlaşılmazlıqlara görə ailəni dağıtmağa dəyməz, ən azından övladınızın gələcəyinə görə.